Enis Yusubov, profesör, tibb bilimleri doktoru, ağız ve üst çənə cərrahı. Tibb bilimleri doktoru profesör Yunis Əmraslanoğlu Yusubov 1942-ci ildə anadolu. 300-dən çox elmi işin, o cümlədən 2 dərsliyin, 3 kitabın və həmmüəllif kimi bir monografiyanın, eyni zamanda 23 ixtiranın, 15 metodik tövsiyə və metodik işləmələrin müəllifidir. 1999-cu ildən Beynəlxalq Üz Sənə Cərrahlar Assosiasiyasının, 1997-ci ildən isə Azərbaycan Stomatoloji Assosiasiyası Şurasının üzvü və Cərrahi Stomatologiya Bölməsinin rəhbəridir. 1996-cı ildə ilk dəfə olaraq Azərbaycan dilində Cərrahi Stomatologiya üzrə dərslik çap etdirib. O, 1964-cü ildə Azərbaycan Tibb İnstitutunu bitirib. 1972-ci ildə Kiyev Həkimləri Təkmilləşdirmə İnstitutunun Cərrahi Stomatologiya Kafedrasına aspiranturaya qəbul olub. Yunus Yusubov 1975-ci ildə Tibb Elmləri Namizədlik Dissertasiyasını müdafiə edərək Kiyev Tibb İnstitutunun Cərrahi Stomatologiya Kafedrasında asistent işləyib. 1988-ci ildə Kiyevdə doktorluq dissertasiyasını müdafiə etdikdən sonra 1989-cu ildə müsabiqə yolu ilə Azərbaycan Tibb İnstitutunun Cərrahi Stomatologiya Kafedrasına professor vəzifəsinə seçilib. Yunus Yusubov bir çox beynəlxalq konferans və kongreslərdə iştirak edib. O cümlədən Türkiyə 1997, 2012, 2013, 2014-cü illər, İran 2008, 2010-cu illər, İtaliya 2008-ci il, İspaniya 2013-cü il və s. Üz sənə nahiyəsində neçə-neçə defektlərin aradan qaldırılması və sağalmanın sürətləndirilməsi məqsədi ilə tibb bilimləri doktoru Yunis Yusubovun patentləşdirdiyi ixtiralar keçmişdə və indi həkim mütəxəssislərin işinin effektivliyini artırmaqdadır. Professor Yunis Yusubovun patentləşdirdiyi elmi ixtiralar: sümükdaxili hemangiomanın müalicə üsulu patenti, qulaq seyvanı defektinin cərrahi müalicə üsulu, alt çənə çıxıntısı sınıqlarının fiksasiyası patenti, çənənin oynaq çıxıntısı sınığının təsbit edilməsi üçün aparatın ixtirası patenti, hemostatik sıxac patenti. Professor Yunis Yusubovun üz sənə cərrahiyyəsində fəaliyyət istiqaməti əsas etibarilə bunlardan ibarətdir. Üz sənə nahiyyəsinin anadan gəlmə və qazanılmış qüsurları, üz sənə nahiyyəsinin travmatik zədələnmələri, baş və boyun nahiyyəsinin onkoloji xəstəlikləri, baş-boyun nahiyyəsinin irinli iltihabi xəstəlikləri, tüpürcək vəzi xəstəlikləri, çənələrdə rast gəlinən defekt və deformasiyaların cərrahi müalicəsi, ortognatik cərrahiyyə, ağız boşluğu cərrahiyyəsi, implant cərrahiyyəsi, üz sənə nahiyyəsində plastik əməliyyatlar. Məhz bu cür problemlərdən əziyyət çəkən yüzlərlə insan doktor Yunis Yusubovun sayəsində şəfa tapmışdır.